Marneuli bələdiyyəsinin Sereteli kəndində daxili yolların təmirinə başlanılıb. Sereteli də ümumən 2893 metr uzunluğunda yol çəkilməlidir. İnfrastruktur layihəsi çərçivəsində bərpa işləri kəndin Eristavi və Cavcavaca küçələrində aparılır. Yuri Nadiradze küçəsinə gəldikdə isə bu küçəyə içməli su boruları salınasıdır. Məhz borular salınandan sonra yol çəkiləcək. Layihələrin bu kənddə reallaşması üçün bu işdə 40 nəfər, o cümlədən 10 nəfər yerli sakin işlə təmin olunub. Yolumuzun vəziyyəti yaxşı deyil, asfalt qatı çəkilməlidir. Qonşu məhəllələrin hər birinə asfalt çəkilib. Ərizə ilə yerli hakimiyyətə müraciət eləmişik, su çəkilib qrafiklə gəlir. Biz istəyirik ki, sayğac quraşdırıla və hər gün içməli suyumuz ola. Seretelinin Eristavi və Cavcavaca küçələrinin bərpası üçün hərrac elan edildi. Qalib şirkət isə işə başladı. İşlərini çox yaxşı yerinə yetirirlər. Yuri Nadiradze küçəsinə də su xətti çəkilən kimi yol çəkiləcək.